Patent alma uygun bir yerde değilim ve doğru kıymetlendirilmirəm. Mene ferdi konsultasiya için müracaat eden 23-45 yaş arası insanların böyük ekseriyetinin mene farklı məzmun və mövzularda müraciət etmələrinə rağmen dedikleri məsələ birinci səsləndirdiyim cümlədir. Yəni insan savadı var, biliyi var, təcrübəsi var, bacarıqlar var, amma o anlayır ki, onu olduğu yerdə düzgün qiymətləndirmirlər, rəhbəriylə doğru ünsiyyət qura bilmir, iş dəyişmək istəyir, amma necə dəyişəcəyini və yeni yerdə necə davranacağını bilmir. İnsan xarici dil öyrənə bilər, bilir ki, o potensial var onda, amma öyrənməkdə çətinlik çəkir. Məqsədləri var gələcəklə əlaqədar, amma o məqsədlərə uyğun plan hazırlamaqda, uzun müddətli plan hazırlamaqda sıxıntılar olur. Və burada mövzu kiminsə ali təhsilli və bilik və savadlı olması deyil. Mövzu qəti bu deyil. Mövzu insanın öz potensialını kəşf etməsi, özü üçün xəritə hazırlaması, növbəti 1 il, 3 il, 5 il üçün inkişaf xəritəsi hazırlaması, yox xəritəyə görə davam etməsidir həyatı. Və buna görə də mən müraciət edən insanlara olduqca fərdi yanaşıram. Yəni, ümumi bir formula heç kimə verilmir. Bir-bir hər kəslə görüşürəm və ona görə də bu konsultasiyanın adı fərdi konsultasiyadır. İnsanın beynində olan qarışıqlığı biz rəflərə düzürük. Gələcək məqsədlərinə uyğun olduqca sadə, amma icra edilməsi mümkün olan bir plan hazırlanır şəxsən müraciət edən insan üçün və ondan sonra artıq insan fəaliyyətinə başlayır, inkişafına, gələcəyə doğru adımlamağa başlayır. Daha sonra isə ehtiyac olduğu təqdirdə biz ayda bir dəfə və ya ayda iki dəfə həmin insanla görüşürük. Mən düşünürəm ki, bugün Azərbaycanda insanların gələcəkləri ilə bağlı əsas məqamlardan, sıxıntılı məqamlardan biri də elə budur ki, insan özü özlüyündə nə öz potensialını kəşf edə bilir, nə bacarıqlarını ortaya qoya bilir, nə də ki, o bacarıqları gücləndirmək üçün bir plan hazırlaya bilmir. Məsələ buna görə də mən, Fəxri Ağayev, kariyeramı sıfırdan qurub şirkətlərin rəhbəri və idarəçisi vəzifəsinə qədər gələn bir insan olaraq bu insanlara sıfırdan 3 il, 5 il, 10 il planlamalarını necə etmələri gərəkdiyi mövzusunda fərdi şəkildə görüşürəm və onlara öz fikir və təcrübələrimi paylaşıram, məsləhətlərimi verirəm. Müraciət edin.